Bu arazi Hatay rayonunun arazisinde olan 63 sayılı mektebin yanında yerleşir. Küçenin her iki tarafında dayanacak var. Solunda ve sağında. Biri bu yanda, biri ise diğer yerdedir. Ama bu taraftan o tarafa geçme çok müşkül meseledir. Seher valideynlerin hamısı çok eziyet çekirler ki, evlatlarını mektebe aparsınlar. Bura yerüstü keçid koyulmuk, ışık forlar yoxdur. Aidiyyatı organlar düşünmürler ki, buradan mektebe valideynler uşaqlarını necə götürsünler. Hatta burada neçə dəfələrlə qəza olub, neçə insanlar həlak olub. Mən xahiş edərdim ki, aidiyyatı orqanlardan, o cümlədən Bakına Qida Agentliyindən bura düyməli işləyən işıq forlar qoyulması məsləhətdir. Qoyublar, keçidləri doğrudur, başda çox uzaq bir məsafədə, ondan da heç kəs istifadə etmir. Belə bir geniş yoldan bir tərəfdən digər tərəfinə keçmək üçün həddindən artıq insanlar əziyyət çəkir. Bir dənə keçid də, digəri də o başdadır. Onu o zamanlar planlaşdırmalıydılar ki, 6-cı sayılı məktəbə yaxın qoysunlar. Çünki məktəblər ora arxadakı məhəllədən 63 sayılı məktəbdə oxuyanlar doğrudan da həddindən artıqdır. Onların səhər getməsi, gün orta qayıtması böyük manilər törədir. Mən xahiş edirəm yerüstü Nagilət Agentliyindən gəlib baxsınlar. Ən azı bura düymə ilə işləyən işıq forlar qoyulması məsləhətdir. Kamal Süleymanzadə, Bakı şəhəri.